Çox təəssüf ki, əlbəttə Ermənistanla Fransanın hərbi müttəfiqliyi günü-gündən möhkəmlənir. Düzdür. Fransanın Ermənistanla hərbi müttəfiqliyinin bizim üçün təhlükə olduğunu hətta demokratik düşərgənin daxilində də qəbul edəməyənlər var və məni bu mövqeyimə görə tənqid edirlər həmin adamlar. Amma əlbəttə ki, mən şəxsən istəmirəm ki, bizim hələ də aramızda möhkəm sülhün bərqərar olmadığı bir ölkə müasir qəlb silahları ilə silahlandırılsın. Bu mənada əlbəttə ki, bunu açıq demək lazımdır ki, Azərbaycan üçün bu uğursuzluqdur. Uzun illər, baxmayaraq ki, Fransada bir əsrdən artıqdır güclü erməni diasporası var. Amma uzun illər mümkün olub ki, Fransa formal da olsa tərəfsizlik saxlamağa çalışıb. Yəni sözdə bir şeylər danışsa da, amma əməldə böyük işlər görməyib Ermənistanın dəstəklənməsi ilə bağlı. Amma məhz son bir ilin ərzində Fransa Ermənistanla çox ciddi şəkildə yaxınlaşdı. Mən hörmətli izləyicilər şahiddilər. Mən dönə-dönə deyirdim ki, bu Fransanın hətta tərəfli vasitəçi olsa da masada olmağı yaxşıdır. Nəinki onun buradan itələnib Ermənistanın hərbi müttəfiqinə çevrilməsi. Yadınızdadır, əziz həmvətənlər. Bax, bunların hamısını görərək deyirdim ki, Fransanın üzərinə bu qədər getmək, ay Əlcəzairdə belə eləmsən, sənin özünün gününü ağlayan lazım. Rusiya bizi az mı eləyib? Əlcəzairdə Fransanın elədiyini Rusiya bizə eləməyib. Bizə nə yaraşır ki, indi gedib 200 il bundan qabaq Fransa imperiyasının hansı müstəmləkəsində nə elədiyini biz müzakirəyə çıxardaq. Fransa ilə biz eyni çəkidə mi dövlətik mi ki, biz deməli bir Ermənistanla düşmənçiliyin arxasında durmaq nə qədər bizə baha başa gəldi. İndi biz Fransa ilə gəlib bu münaqişəni dərinləşdirmək lazımdır mı bizə? Lazım deyildi. Səhv oldu. Əlbəttə burada obyektiv səbəb var. Obyektiv səbəb demək orada yaşayan 600 min nəfərə qədər erməni, güclü diaspora, o cümlədən lobby və Fransanın rəsmi siyasətinin Ermənistanı özünü, deməli, Cənubi Qafqazda özünə müttəfiq seçməsi kimi obyektiv səbəblər var. Yəni, mən buradan bilirsiniz ki, mənim mövqeyim bütün zamanlarda maksimum çalışıram ki, dürüst olsun. Yəni, bu demək deyil ki, sabahlar məsələn Azərbaycanda hakimiyyət dəyişəcək, demokratik qüvvələr gələcək və Fransa avtomatik olaraq Azərbaycanın dostu olacaq, Ermənistanın yox. Ermənistan-Fransa əlaqələrinin bir tarixi var. Amma onu idarə eləmək olar. Onu idarə eləmək olar ki, Fransa ambisiyalı böyük bir dövlət olaraq açıq tərəf olmasın. Gizli əlaltıca bir şeylər eləsin, amma açıq olaraq bizim hələ də belə deyək, düşmənimiz sayılan ölkəni silahlandırmasın. Bu bir səhv olub. Və burada Azərbaycan hakimiyyətinin şəxsən İlham Əliyevin səhvi var. Bunu açıq ifadə eləmək lazımdır. Amma fakt artıq baş verib. Artıq Ermənistanla Fransanın arasında hərbi əməkdaşlıq günü-gündən artır və tək Fransa olmayacaq. Ermənistan rəsmən Avropa Birliyinə üzvülük strategiyası həyata keçirdir. Və artıq Ermənistan rəsmən Avropa Sülh Fonduna, indi o da bir paradoksaldır, adı Sülh Fondu olsa da əslində silah fondudur. Əsasən Ukraynanı silahlandırmaq üçün yaradılıb, həmin o Sülh Fonduna müraciət edib ki, bizi də silahlandırın. Artıq başlayıblar bu işə. Və Ermənistan Rusiyadan aralandıqca, rəsmi də adı olacaq ki, Rusiyanın təhdidlərindən qorunmaq üçün, Rusiya təhdidləri Ermənistanın mövqeyini gücləndirir həmin bu Avropalılarla söhbətdə ki, görürsünüz, bizi necə təhdid edirlər ki, suverenliyi itirəcəksiniz, Ukrayna olacaqsınız, ərazi bütövlüyünüzü itirəcəksiniz, bizi silahlandırın ki, biz oradan qopaq. Deməli, nəinki Fransadan, Ermənistan, hətta başqa Avropa ölkələrindən, o cümlədən bütövlükdə Avropa İttifaqından da bir müddətdən sonra silah yardım alacaq, qərb silahları alacaq. Baxmayın, biraz uzaqdan başlayıblar, indi hələ radarlardan söhbət gedir, hava hücumundan müdafiə vasitələrindən söhbət gedir. Hələlik verilən silahlar çox da ciddi deyil, amma ardı gələcək. Bəli, bunu görmək çətin deyil, ardı gələcək və Ermənistan qərb ölkələri tərəfindən silahlandırılacaq. Eləcə təkcə qərb yox, İran da bunu eləyir, Hindistan da bunu eləyir və ona görə də yeni ehtimal olunan bizi Rusiyanın o sürüklədiyi savaş çox qanlı ola bilər, çox ağır faciələrə gətirib çıxarda bilər. Bəs bu şəraitdə biz nə eləməliyik? Biz əgər Rusiyaya sığınmaqda davam eləsək, Ermənistan nəinki Fransadan, hətta günün birində ABŞ-dan belə hərbi yardım alacaq, bütövlükdə Avropa İttifaqı onun müttəfiq olacaq. Və bu indiki trend davam eləsə, yəni biz
Rusiyanın, o avtoritar, agresiv, işğalçı Rusiyanın kölgəsinə sürüşlənməkdə davam edəcək və ölkənin daxilində bu repressiyalarla bütün demokratik dünya ilə ipləri qoparsaq, Ermənistan da əksinə ardıcıl, riskli olsa da addımlar atıb qərbə yaxınlaşsa, təqribən biz bir müddətdən sonra, Allah eləməsin, bu perspektivi bizə qismət eləməsin, biz də xalq olaraq gərək buna imkan verməyək. Deməli, biz ola bilərik hardasa Rusiya-Ukraynanın hardasa oxşarı, yəni biz Rusiya rolunda dünyanın gözündə. Ermənistan isə Ukraynanın rolunda. Yəni bütün demokratik dövlətlər, Rusiyaya qarşı olan o böyük koalisiya, hamısı Ermənistanı silahlandırmağa başlayar. O zaman bizim taleyimiz necə olar, əzizən vətənlər? Bir anlıq düşünün. Bax, burada mən sizə bir nümunə demək istəyirəm. Bu vəziyyətdən çıxış yolunun bir göstəricisi kimi nümunə demək istəyirəm. Bilirsiniz ki, qardaş Türkiyənin də uzun illərdir ki, tarixdən gələn Yunanistanla mübahisəsi var, yumşaq desək. Zaman zaman hətta hərbi münaqişə mərhələsinə yaxınlaşırlar. Biz Ermənistandan 3-4 dəfə böyük və güclü olarıq, amma Türkiyə Yunanistandan deməli müxtəlif parametrlərə görə 8-10 dəfə güclü olar. Amma baxın, deməli Yunanistan qərb ölkələrinə söykəndiyinə görə bu gündə hətta Türkiyə üçün özündən 8-10 dəfə güclü olan Türkiyə üçün müəyyən bir hərbi təhdid yarada bilir. Necə yaradır bunu? Xüsusilə son illərdə ki, Türkiyə ilə Fransanın münasibətləri pisləşmişdi, Türkiyənin ABŞ-la münasibətlərində soyuq küləklər əsirdi, o məqamdan istifadə edib Yunanistan neynədi? Deməli, Fransadan müasir Rafal təyyarələrini aldı, Fransanın köməyi ilə özünün hərbi donanmasını gücləndirdi, Fransız hərbi gəmiləri aldı, döyüş gəmiləri aldı. ABŞ-dan F-35-lər, o F-35-ləri ki, Türkiyə almalıydı. İndi başqa söhbətin mövzusudur ki, müəyyən səhvlərin sayəsində Türkiyə o proqramdan çıxdı, həmin o F-35-ləri aldı. İndi biz Türkiyənin F-16 proqramına qayıtmasına sevinirik. Amma Yunanistan F-35 alır və həmin o 8-10 dəfə potensial olaraq Türkiyədən zəif olan ölkə ciddi bir hərbi dövlətə çevrilir. İndi bir anlıq düşünün, əziz həmvətənlər. Çünki insanlar bəzən öz durumunu qiymətləndirməkdənsə uzaqdan baxıb qonşudakı baş verənləri daha obyektiv qiymətləndirirlər. Bir anlıq düşünün ki, bax, o qoskoca, böyük bir regional güc olan Türkiyə Yunanistanla münaqişədədir, biz Ermənistanla olduğumuz kimi və Türkiyə səhv seçim eləyir, ABŞ-la, Fransa ilə, Böyük Britaniya ilə, NATO ilə yox, həmin Rusiya ilə müttəfiqliyi seçir. Bütün o müasir ölkələrin hamısı Yunanistanı gücləndirir. Ona F-35 də verirlər, bütün silahların ən müasirini verirlər. Türkiyənin iqtisadi embargoya məruz qoyurlar, silah embargosuna məruz qoyurlar. Necə olardı o cür güclü ölkənin, Türkiyənin taleyi? İndiki kimi ola bilərdimi? Bir anlıq düşünün bunu. İndi bizə oxşar senari təklif olunur ki, deməli biz görürük ki, Fransa başda olmaqla qərb ölkələri artıq başlayırlar. Demokratikləşən və Avropa Birliyinə can atan Ermənistana sahiblənməyə, Azərbaycan hakimiyyəti öz kürsüsünə görə başqa heç bir müqəddəs məqsəd filan yoxdur. Yalan deyirlər. Bunların bu danışdıqları vətən, millət, Sakarya nağıldan başqa bir şey deyil. Öz kürsülərinə görə Rusiyaya sığınırlar ki, tək adam hakimiyyəti qalsın və nəticədə əgər bu yanlış trend istiqamət davam eləsə, günün birində bütün demokratik dövlətlər, o dövlətlər ki, Rusiyanı məğlub eləməkdən ötürüb, o Rusiyadan dəfələrlə kiçik, zəif olan Ukraynanı gücləndiriblər və Rusiya indi Ukraynanın qarşısında aciz vəziyyətdə qalıb, həmin o resursun hamısı axar Ermənistana, əziz həmvətənlər. Baxın, mən Türkiyə örnəyi ilə izah elədim ki, bu dünyadakı əsas güc sahibi olan qərb maşınının qarşısına nəinki Azərbaycanı, heç Türkiyəni atmaq olmaz və bu təhlükəli olar. Ona görə də qardaş Türkiyə bunu başa düşüb, NATO-nun içindədir. Yunanistan Rafal alır, Türkiyədə gedir F-16 alır. Yunanistan gəmi alır, Türkiyədə deməli İspaniya ilə köməkləşib öz gəmilərini istehsal edir. Almaniyadan deməli sualtı qayıqlar alır. Almaniyadan demək Leopard tankları alır. Amerikadan Abrams tankları alır. Yəni NATO-nun içindədir. Nəticədə nə baş verir?
O da qərb silahı ilə silahlanır, bu da qərb silahı ilə silahlanır. Amma Türkiyə böyük və qüdrətli olduğuna görə yenə də daha güclü tərəf olur. Nəyə görə? Ona görə ki, o da o qərb deməli cinahındadır. O qərbin üstünlüklərindən istifadə edir, iqtisadi imkanlarından istifadə edir, texnologiyasından istifadə edir. Bunların hamısından istifadə edir və ona görə də bu yarışda uduzmur. Amma əksi olsaydı, özünüz təsəvvür edirsiniz. Biz də elə hərəkət eləməliyik. Deməli, biz ölkənin önünü açmalıyıq, qərbə inteqrasiya, Türkiyənin olduğu yerə sizi qorxutmasınlar. Belə bir təqdimat yaradırlar ki, sanki cuya ki, burada deməli bu dırnaqarası milli rejim ölkə xalqının başına hər cür oyunu, hər cür represiyanı gətirir. Amma adını qoyub ki, yox, sən demə Avropa pis imiş. Amma hamısının övladları Avropada, hamısının başı ağrıyan kimi xüsusi təyyarə ilə Avropaya müalicə gedirlər. Deməli, istirahat üçün Avropaya gedirlər, Avropa texnologiyası istifadə edirlər, Avropa maşınları sürürlər, hər şey Avropanın, pullar da orada, villalar da orada. Amma sizə təlqin edirlər ki, qərb pisdir, Avropa pisdir. Bizim burada deməli, orta əsrlər, avtoritar rejimi yaxşıdır. Siz bizim təbəmiz olun, nəyinizə lazımdır sizin Avropa? Baxın, və bizi əgər Avropadan o şəxsi kariyera məqsədlərinə görə uzaq saxlasalar, qərbdən bizi uzaq saxlasalar, o silahlar hamısı Ermənistana veriləcək və potensial olaraq bizə yönələ bilər. Nə zaman biz Rusiyanın əlində vasitə olub yeni bir savaşa girsək? Girməsək, o silahlardan bizə bir təhlükə olmaz. Yəni biz o silahları a priori özümüzə qarşı saymayaq. Gəlin biz də gedək həmin yolu. Ermənistan demir, mən Avropa Birliyinin üzvü olmaq istəyirəm. Biz də olmaq istəyirik. Həmin bax, Türkiyə ilə Yunanistanın oynadığı oyun gəlib çıxacaq, paralel vəziyyət. Yaxşı, sən fransız təyyarəsi alacaqsan, fransız hava hücumundan müdafiə sistemi alacaqsan, mən də Böyük Britaniyadan alaram, Almaniyadan alaram. Mən də Eurofighter alaram. Baxın, bax, perspektiv budur. O zaman bu günləri bizi narahat edən o qərb silahları bizə qarşı çevrilməz və bizim də nəzəri cəhətdən hatta çevrilsə belə, bizim də ona qarşı qoyacağımız qərb silahlarımız olar. Baxın, indi bizi hara sövq edirlər? Biz 1,7 milyard verib Pakistandan təyyarə alacaq. Pakistan dost ölkədir. İkinci Qarabağ savaşında bizim yanımızda olub. Mən Pakistanla normal münasibətlərin tərəfdarıyam. Amma Türkiyənin ən yaxın dostu deyil Pakistan. Bizdən qabaq biz Pakistanla necə yaxın olmuşuq? Daha çox Türkiyə üzərindən yaxın olmuşuq da. Türkiyə indi niyə görə gedib o bizim aldığımız təyyarədən almır? Gidib F-16 alır. Bax, soruşuram mən sizə. Təkcə F-16 da almır ha. İndi Türkiyə Eurofighter da almağa çalışır. Üstün Pakistanın gülkümü təyyarələrin altında, hansını ki bizə alırlar indi Azərbaycan hakimiyyəti. Niyə görə? Çünki, əziz dostlar, əlbəttə ki, bu aydın məsələdir ki, Pakistan, biz onu nə qədər çox istəsək də, gəlib Amerika kimi, Böyük Britaniya kimi, Almaniya kimi döyüş təyyarəsi düzəldə bilməz hələ. Bu gün o səviyyədə deyil onun hərbi sənayesi. Bax, mən sizə bunları danışıram, əziz həmvətənlər. Bunların səhv siyasəti buna gətirib çıxardır ki, biz o böyük pulları xərcləyirik. Üçüncü dünya ölkələrindən, nə bilim, Belarusdan silah alırıq, Serbiyadan silah alırıq, Pakistandan silah alırıq. Amma əksi tərəf kimdən alır? Fransadan alır. Bugün sabah ABŞ-dan alacaq, başqalarından alacaq. Biz də getməliyik qərbə inteqrasiya yoluna. Aldığımız silahlar NATO silahları olmalıdır. Qardaş Türkiyə ilə oxşar siyasəti aparmalıyıq. Və əlbəttə ki, sizin sualınızda da var. Türkiyə ilə münasibətlərdə açıq-aşkar bir haçalanma var. Mən bundan əvvəl danışmışdım. İlham Əliyevin Türkiyə səfəri zamanı Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan çox açıq mətnlə demişdi ki, bu sərhəddəki avanturist toqquşmaları bir daha görmək istəmir. O, ümumiyyətlə, möhkəm sülhdən yanadır. Bu yaxınlarda da gördünüz. Deməli, Türkiyədə səfərdə olan erməni rəsmiləri ilə görüşlər keçirildi. Türkiyə çalışır ki, Ermənistanla sülh müqaviləsi imzalansın. Türkiyə Cənubi Qafqazda Rusiyanın boşalan yerini doldurmaq istəyir. Həm də ABŞ-ın Avropa Birliyinin xeyir duası ilə. Biz bu salona mani olur. Baxın, bu üzdəki ritorikaya baxmayın. Üzdə yenə də bir millət, iki dövlət, qardaşım və s. və ilaxır ona baxmayın. Bu gün Azərbaycan siyasəti Türkiyə ilə koordinasiya olunmur. Bax, bu gün Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan'ın ABŞ-da iki günlük səfəri davam edir. Strateji məsələləri danışırlar iki gün ərzində. Blinken və digər deməli, ABŞ rəhbərləri ilə Türkiyənin Xarici İşlər Nazirliyi Suriya
Rusya ilə məsələlər, Cənubi Qafqaz, Afrikadakı vəziyyət, hər şey danışırlar. Və rəsmən elan olunub ki, hədəf strateji məsələlərdəki fikir ayrılıqlarının aradan qaldırılmasına çalışmaqdır. Bugün müəyyən bir müddət fasilədən sonra Türkiyə qərblə münasibətlərində yeni bir bahar yaşayır. Yaxşı fürsətlər yaranır. Baxın, Türkiyənin alacağı o F-16'lar biz düzgün qərarlar versək, həm də bizim təhlükəsizliyimizdir. 3 il bundan qabaq həmin F-16 gəlib Gəncədə gözdağı deyildi mi Azərbaycana xor baxanlara? Amma o F-16'nın köhnə variantıydı. İndi Türkiyədə F-16'nın blok 70 son modelləri olacaqsa, bu bizim əlavə təhlükəsizliyimiz deyil. Gəlin belə baxaq biz. Və Türkiyə bugün artıq ABŞ-la problemlərini həll edir. Üzərindəki bütün o hərbi sanayi kompleksində olan sanksiyaları aradan qaldırır. Həmin o 5-ci nəsil yəqin sosial şəbəkələrdə görmüşüz, KAN, təzə müharibə uçağı yaradıb Türkiyə özünün. 2030-cu ildən özü artıq seriyalı istehsalata başlayacaq. Həqiqətən də mükəmməl bir silahdır. Amma bilirsiniz, onun da müəyyən bir hissəsi qərb texnologiyası əsasında formalaşır. Əlbəttə ki, türk mühəndisləri, türk sənayesi hər şey edir ki, onun daha çox faizi yerinə istehsal olsun. Amma hələ də motor, ya Amerikan motorları olacaq, F-16'ların motorları 50 dənə artıq motor alır Türkiyə bu təzə F-16 paketinin içində. Ya da Böyük Britaniyanın Rolls-Royce motorları olacaq. O cümlədən onun elektronikası da. Deməli, Türkiyə bugün qərblə münasibətlərini yaxşılaşdırmaqla hərbi sənayesinə nəfəs verir. Avropa İttifaqı ilə münasibətlərini yaxşılaşdırmaqla iqtisadiyyatına nəfəs verir. Ötən il Türkiyə iqtisadiyyatı bütün çətinliklərə rəğmən 4,5% böyüyüb. Və indi də Türkiyə iqtisadiyyatı ilə vəziyyətdədir ki, Avropa Birliyi ilə, ABŞ-la mütləq sıx əlaqələrdə olmalı. Və Türkiyə o yolu gedir. Azərbaycana da səslənir ki, yeni bir müharibə istəmirik. Çox açıq mətindən deyirlər ki, yeni müharibə istəmirik. Amma bizim də gərək həddimiz olsun da, biz nəyə görə Türkiyəni də Azərbaycan xalqında yersiz münaqişələrə cəlb edək? Ona görə ki, Kreml istəyir, ona görə ki, Federasiya Şurasında orada sözçüsü, Xarici İşlər Nazirliyinin sözçüsü bizim adımızla Ermənistanı təhdid edir. Biz nə zaman verdik o səlahiyyəti? Əziz həmvətənlər, bunların hamısına görə bilmək lazımdır ki, Azərbaycan hakimiyyətinin üzərində heç olmasa virtual da olsa bir xalq nəzarəti olsun. Azərbaycan xalqı bu rejim tərəfindən manipulyasiya edinə bilməsin. Bax, bir müddət bu hökumətin belə aqressiv siyasəti həm də ona görə müsət aldı. Hökumət biraz da elə bir ki, xalqdan kartblanş almışdı ki, bizi aldada bilmişdilər. Bu Zəngəzur avanturasına çox adam qoşulmuşdu. Müxalifətin içindən də bilmirəm indi müxalifət demək olar, olmaz. Müxalifət adı ilə danışanların da bir qismi qoşulmuşdular bu avantüraya. İnsanları qaldırırlar, milli hisslərini istismar edirlər, ay göyçən alacaq, ay İrəvana gedəcək və s. və ilaxır. Hökumət də düşünürdü ki, aha, xalqı yaxşı ruhlandırmışam. Bu ruhla gedib bu işləri görərik və olarıq Rusiyanın burada regiondakı, deməli, peyş dövləti. Biz o mandatı verməli deyilik hakimiyyətə. Biz o mandatı verməli deyilik və əksinə tələbkar xalq olmalıyıq. Təbə yox, xalq olmalıyıq və hökumətə hər fürsətdə, məsələn elə bax, bu videoya, müsahibəyə baxan zaman bunun şərh bölümündə yazın ki, biz Azərbaycanın artıq xarici siyasətdə Rusiyanın əlində alət olmağını istəmirik. Yeni bir savaş istəmirik. Biz öz torpağımız üçün çalışarıq, vuruşarıq. Biz öz vətənimiz üçün lazım gələrsə vuruşarıq. Biz başqasının ambisiyasının əlində vasitə olmalı deyilik. Və o cümlədən geopolitik olaraq Azərbaycanı Rusiyaya yaxınlaşdırıb Türkiyədən aralayan biz öz xarici siyasətimizi, müdafiə siyasətimizi Türkiyə ilə sıx koordinasiya eləməliyik. Nə deməkdir? Buradan sən bir millət iki dövlətdən dəm vurursan, amma o bir tərəfdən bu günləri Türkiyənin qərblə münasibətlərinin son 10 illikdə ən yaxşı olduğu məqamda qərblə düşmənçilik edirsən. Necə oldu bəs bu? Deməli, biz də öz siyasətimizi quran zaman dostumuzu da, bizə dost olmayanları da hələ yumşaq deyək, nəzərə almalıyıq. Dostlarımızla bir yerdə olmalıyıq, nəinki bizim istiqlalımıza düşmən kəsilənlərlə.